Təxminən 2 ay sonra dünyanın ən müxtəlif ölkələrindən xeyli qonaqlarımız olacaq. Söhbət təbii ki, Bakı 2015 ilk Avropa oyunlarından gedir. Bugün bu beynəlxalq yarışın məşəl proqramı açıqlanıb. Aprelin 26-sında Atəşkəş məbədindən başlayacaq yürüyüş 48 gün ərzində Azərbaycanın 60 regionunu əhatə edəcək. Bakı 2015-in məşəlinin Atəşkəh məbədindən alovlandırılması təsadüfi deyil. Bu addım Azərbaycanın qədim tarixə malik olmasını dünyaya bəyan etmək məqsədi ilə atılıb. Respublikanın 60 şəhər və rayonunda təqdim olunacaq məşəl iyunun 7-sində paytaxta qayıdacaq. Estafet boyunca hər regionu əhatə edəcək. Alov festivalı nəzərdə tutulub. Belə bayram övqatı təntənəli mərasimdə 15 rayon və şəhərdə Naxçıvan, Lənkəran, Cəllabad, Sabirabad, Hörədis, Quzanlı, Bərdə, Gəncə, Şəmkir, Mingəçevir, Şəki, Qəbələ, Şamaxı, Quba, Qobustanda təşkil ediləcək. Yürüş iyunun 12-sinə, yəni açılış mərasiminə dək təxminən 5500 km məsafə qət edəcək. Məşəlin gövdəsi nar ağacını xatırladır. Alovu qoruyan mis başlıqdakı 50 nar dənəsi oyunlarda iştirak edən ölkələrin sayının göstəricisidir. Alov səyahəti Avropa oyunlarına gedən yolda yüksək əhval-ruhiyyənin və marağın yaranmasına səbəb olacaq. Səyahət bundan sonra baş verəcək hadisələrin gedişatını müəyyənləşdirəcək. Yürüşdə mindən çox məşəlçi iştirak edəcək. Məşəl yer üstündə avtobus, funikulyor, velosiped, yer altında Bakı metrosu, suda qayıq, havada isə təyyarə ilə daşınacaq. Məşəl paytaxta qayıtdıqdan sonra Bakının müxtəlif ərazilərində də tədbir proqramları təşkil olunacaq. Ayşə İsazadə, İskəndər Qəmbərov, Bakı.